Hallo, herzlich willkommen. Mein Name ist Dr. Ralf Oetmayer. Salam, mən Dr. Ralf Oetmayer'im. Mən Geist'de yerleşen Alfstein Klinikasının baş həkimiyəm. Geist şəhəri İsveçrənin şərqində yerleşir. Azərbaycanda olduğuma görə şadam. 30 ildən artıqdır ki, bioloji təbabətin təbliğatçısı və dostuyam. Hər bir xəstəliyin uğurlu müalicəsi onun düzgün diagnozundan asıldı. İnteqrativ tibb həkimi kimi diagnostika və müalicədə əsas alətimiz nədir? Biz çalışırıq ki, səbəbi tapaq. Bunun üçün düzgün laborator diagnostikadan tutmuş, funksional diagnostikaya qədər bütün metodlardan, həmçinin dişlər üzrə diagnostikadan istifadə edirik. Məsələn, oligoskan aparatı ilə biz vitamin, mineral və mikroelementlərin çatışmazlığını, zərərli maddələrlə, ağır metallarla, üzvi toksinlərlə yüklənməni, qida allergiyasını çox yaxşı təyin edə bilirik. Xroniki yüklənmələrin olması orqanizmin funksiyalarını məhdudlaşdırır. Biz bütün bu nəticələri topladıqdan sonra fərdi, xəstənin diaqnoz və şikayətinə müvafiq səbəbə yönəlmiş müalicə təyin edirik ki, bu da inteqrativ tibbin özəlliklərindəndir. Burada detoksikasiya mühüm rol oynayır. Toksiki yüklənmə varsa, orqanizmə onu kənarlaşdırmağa imkan yaratmalıyıq. Bu deməkdir ki, pasiyent həyat və qidalanma tərzini də dəyişməlidir. Biz isə inteqrativ tibb həkimi olaraq, orqanizmin qaraciyər, böyrəklər və limfa sistemi kimi mühüm üzvlərinin funksiyasını preparatlar və ya infuziyalarla aktivləşdirməliyik. Bu zaman orqanizmdəki toksiki yüklənmə tədricən azalmalıdır. Bu, bioloji klinikalarda mühüm məqamdır. Bizim İsveçrədəki klinikamızda yeni metod tətbiq edirik və Bakı ilə bu metodla bağlı qarşılıqlı əməkdaşlıq edirik. Metod inusplazmafarez adlanır. Onunla ətraf mühitin zərərli maddələrini aşkarlayır və orqanizmdən xaric edirik. Pasiyentlərimizə təbii ki, bərpa edici preparatlar, vitaminlər, minerallar, mikroelementlər də təyin edirik. Nevral terapiya ilə, inyeksiyon müalicə ilə orqanizmin pozulmuş harmoniyasını bərpa edirik. Bütün bu metodlar, o cümlədən fizioterapiya, osteopatiya, kraniosakral terapiya, yaxud bağırsaqların sanasiyası, hidrokolon, azon terapiya uzun bir zəncirin halqalarıdır və müvafiq şəkildə tətbiq olunurlar. Bizim pasiyentə onun ehtiyaclarına uyğun inteqrativ tibbi tətbiq və istifadə edə biləcəyimiz çoxsaylı üsullarımız və geniş imkanlarımız var. Sonda inteqrativ tibblə müalicənin üstünlüklərini sizə çatdıra bildiyimə görə çox şadam. İnanıram ki, orqanizmə heç bir zərər verməyən, xroniki xəstəliklərin müalicəsində effektli nəticələr göstərən inteqrativ yanaşmadan səhətində problemi olan hər bir insan uğurla yararlana biləcək. Azərbaycanda fəaliyyət göstərən bioloji təbabət klinikasına isə işlərində hər şeyin ən yaxşısını arzu edirəm. Biologischen Kliniken in Aserbaidschan nur das Allerbeste. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.